Azərbaycan hər bölgəsi bir-birindən gözəldir. Hər dəfə də gedəndə yenidən aşiq oluram bu yerlərə. Bura Şəkidir. Ötən dəfə Şəkiyə gələndə Şəki pitsi yemədiyim üçün çox peşman olmuşdum. Amma bu dəfə həmin pitinin dadına baxdım və düşünürəm ki, elə yerindəcə Şəkidə yemək lap ləzzətliymiş. Qiyməti 8 manat idi, elə Bakıda da restoranlarda aşağı-yuxarı bu qiymətədir. Dadını ilk dəfə sınayan qardaşım belə çox bəyəndi. Şəkidə gəzməli, görməli, məsləhətli məkanları rəydə qeyd edə bilərsiniz. Kebabları da çox yaxşı idi, tikələri əsla balaca-balaca deyildi. Ümumiyyətlə, təbiət, mənzərə adamı valeh edirdi deyə yemək ikinci planda qalırdı. Açığı çox məkan seçməyə fürsətim olmadı deyə elə yaxınlıqdakı bir məkana baş çəkdik. Ümumi hesab masada gördüyünüz hər şey daxil 58 manat etdi. Məkanın adı Gagarin restorandı. Siz də Şəki haqqında öz təəssüratlarınızı rəydə qeyd eləməyi unutmayın.